Vətən üçün can verirəm. Kolun kosun üçün qan tökərəm. Bugünkü qəhrəmanımız son nəfəsində bu sözləri deyən igid oğlumuz İntiqamdır. İntiqam Əmirqulu oğlu Nəbiyev 1968-ci il sentyabrın 11-də Dərələyəz mahalında anadan olub. Ən sevimli, gözəl, yaxşı qardır. Valideyninə, qohuma, əqrəbiyə, böyük əksi o qədər hörmət. O qədər qarşılığı belə çox yaxşı, belə valla keşkə bircə bir incili söz desəydi, biraz ürəyimdə qalardı, bəlkə ondan doyardır, doyur. Mənim qardaşım olmağına baxmaraq, eləcə də mənim şagirdim olub. Onun birinci sinifdən məktəblərə, dərslərə hazırlanmasında mənim bilavasitə əməyim olub. O da mənim etimadımı doğrulduq, çox yüksək səviyyədə orta məktəbdə oxuyub. Demək olar ki, çox bacarıqlı, çevik, belə göz açıq, ətrafa, vətənə elə xalqa yararlanan bir oğlan olur. Danışanda bir balaca nə isə əsəbləşən kimi olurdu. Məsələn, mən onunla dərs soruşanda, birdən dərsin arasında baxırdım, səhv buraxır da, deyirdim ki, intiqam, bu sözün burasını belə desən yaxşıdır. Baxırdım üzümə, baxır, elə bir ki, əsəbləş, deyirdim, əsəbləşmə. Nə deyirəmsə, onu eşit. Öz sinif yoldaşlarını özündən də çox istəyirdi. Hamı, heç kimin xatirində dəyməzdi, heç kimin güldən ağır söz deməzdi. İntiqam elə bir oğlanıydı. Çox mülayim, güləryüz, mehriban, amma kişi xarakteri olan sərtliyi də var idi. Haqsız yerə əsəbləşərdi, haqsız yerə müəllimlərdən belə reaksiya göstərərdi, sərt reaksiya verərdi bütün hadisələrə. Belə bir xasiyyəti var ki, siz zarafatları xoşlamazdı. Deyib gülən olardı və haradasa biraz o zarafata biraz şit sönəndə görərdin ki, əsəbləşərdi ki, yersiz danışma, yersiz şeylərin zarafatlarını eləmə. Anadan bu təzə olmuşdu, belə oturub da ana südü yeyirdi. Dedilər ki, bunun dişi çıxır. Ay balam, niyə dişi çıxır? O qədər savaddı, o qədər belə şüurlu uşaqdı. Babam zət axıntmırlar, buna baxdılar, həqiqətən iki dənə dişi çıxıb buna. Babam Quranı açdı, deyir ki, bu o qədər savaddı, o qədər belə də dünya görüşdü uşaq olacaq. Amma bunun özünün ya valideynlərin talihi nəsə qısa olacaq da ömürü. İntiqam uşaqlıqda dəcəl olmayıb. İstər-istəməz, yaşıdlarından fərqlənib. Uşaqlar futbol oynayanda, o sakit bir küncə çəkilib rəsm çəkərmiş. Amma gələcəklə bağlı planlar quranda, özünü rəssam yox, həkim görmək istəyib. Elə buna görə idi ki, kimya-biologiya fənlərini daha yaxşı mənimsəyib. O, hətta məktəbdə hazırlanmış tamaşada arzularını gerçəkləşdirərək həkim rolündə oynayıb. Orta məktəbdə oxuyurdu, 6-cı, 7-ci sinifdə oxuyum ərəfələrdə idi. Elə oldu ki, müəllimlər təşəbbüsü ilə bir teatr verdilər. Bu da kənd, bizdə kənddə klub vardı, Mədəniyyət evi. O Mədəniyyət evində bu teatr verirdi. Bütün kənd hamı ora cəlb olunmuşdu, baxmaq üçün, çox maraqlı idi. Bu, orada bir həkim rolunda gedirdi. Bir həkim kimi, elə bir ki, realda, dəqiqliklə bir xəstənin müalicə eləmək, onun sağlamlığını qorumaq, eləmək, ilkin tibbi yardım göstərmək, çox gözəl iştirak elədi onda. O elə ki, mənim yadımda idi, həmişə deyirdim ki, mən elə valla deyəsən həkim olacağım, özə xoş görürüm peşəni. Yəni, həmişə o yazıq rəhmətin arzusu üçün həkim olsun. Bir arzusu da var idi ki, həkim olsun, çünki teatr düzəldirdilər, səhnəciklər düzəldirdilər, həmişə o həkim rolunda gedirdi. Ağ xələt geyinib, gözəl rola girirdi, hamı deyirdi ki, elə sən həkimsən, elə mənim də ixtisasım biologiya müəllimi idi. Ona görə də elə həvəsləndirirdim. Bizim bu uşaqların içində həqiqətən də bu intiqam həmi qoçağı idi. Həmi də intiqam o bizə nisbətən biraz ciddi xarakterə malik idi. Bizdə A-B sinifi idi, o B sinifində oxudu. Üçün sinifə biz
gedəndə bizi yenidən qarışdırıb, yenidən bölgə getdi. Ona görə ki, sinifdə əlaçıların sayına görə, A sinifində əlaçıların sayı daha çox idi, B sinifində az idi. Bərabərliyi qorumaq üçün A sinifindən B sinifinə 3 əlaçı şagird getməli idi ki, siniflər tarazlansın. Həmin zamanda mənim xatirimdədir, başqa uşaqları yazmışdılar o sinifə. Heç kim o sinifə getmək istəmirdi. Nəbiyev İntiqam mənim xatirimdədir, 3-cü sinifdə bu hadisə oldu. O, təkidlə, həqiqətən də təkidlə, öz könüllü xoşluğu ilə müəllimlərə müraciət elədi ki, mən keçirəm o sinifə. Poeziyaya onun marağı böyük idi. Hərdən özü də şeirlər yazardı. Həmişə səlis danışığı, mənalı yazıları ilə diqqət çəkən İntiqam sinifdəki qızların da rəğbətini qazanmışdı. Xatirə dəftərlərinin ilk səhifəsini qızlar İntiqam üçün ayırardı. Onun sinifi bitirən zamanlar bütün qızlar xatirə dəftəri tutardı və hər kəs o xatirə dəftərinə öz xatirələrini qeyd edirdi. Mən hiss edirdim ki, bütün qızlar çalışırdı ki, Nəbiyev İntiqam başda yazsın, birinci yazsın. Çox gözəl, mənalı məzmunu yazırdı. Düzdür, mən zəif oxuyurdum. Bu yaxşı təsir oxuyan olardı. Nəyimsə yazmaq, pozmaq olanda gedirdim İntiqam yanına, deyirim, İntiqam. Başa düşürüm sən, sağ olan Müslüm müəllim dərsidir, bu razıyyətdən. Burasını yazmamışam, qadam. Gəl sənin dəftərinə köçürüm. Bu da birdən acıqlanırdı bana. Axı, niyə sən onu mənimlə köçürdürsən? Müslüm müəllim dərs keçəndə sən də oradaydın, mən də oradaydım. Hə, birdən acıqlanır ki, yox, sən həmişə dərsdə diqqətli ol. Deyilən sözləri qulaq as, deyilən rəqəmləri yadında saxla. Köçürdü. Bir söz demirdi, köçürdü də. Amma həmişə deyirdi ki, çalış, özün yaz, özün poz. Dərslərində çox gözəl fəal oxuyurdu, əlaçılardan idi. Məktəbin demək olar ki, tədbirlərinin hamısında iştirak edirdi. Dərsdən sonra da mən biraz zəif oxuduğum üçün çox vaxtı mənə kömək edirdi. Yəni, çox prinsipal idi ki, niyə məsələn sən başqalarından oxumaqda geri qalmalısın. Və o cümlədən həmişə dərsdən sonra çağırırdı ki, gəl bizə bir yerdə hazırlaşalım, dərslərini hazırlama. Yəni, çox təklifkeş idi, qohum canlı idi. Həmişə istəyirdi ki, qohumların içində hamı sabahda olsun, hamı oxusun. Çünki qardaşlar da oxuyurdular. Və o cümlədən o da bizdə oxuyan yox idi söyləməsi. Çalışırdı ki, mən də biraz yaxşı oxuyurdum. Çox eləsəndən, belə deyək, sinifdə bir zərbəsi deyirdilər. Zərbəsi oxuduğuma görə deyirdi ki, sən də əlaçıların sırasında olmalısın. İntiqam nə qədər yaxşı oxusa da, institut imtihanlarında bəxti gətirməyib. Müvəffəqiyyətsiz imtihanlardan sonra hərbi xidmətə yollanır. Məktəb qutarından sonra hamımız yəni həvəslə üniversitə hazırlaşırdıq. Özünlədən intiqam da işlərini vermişdi üniversitə. Və həmin lisə heç birimiz üniversitə qəbul olmadıq və əskərliyə getdik. Biz əskərlikdə olan dövrdə bu Ermənistandakı bu haqqısaplar başladı ki, Azərbaycanlıları oradan deportasiya edirdilər. Və əskərlikdən qayıdıb gələndə həqiqətən də ana yurdundan hansı ki, gəzib dolandığımız dağlarında, yaylaqlarında, böyüdüyümüz, yəni bizim heç vaxt xatirələmdə çıxmayan bir yerləri birdən-birə elə bir şey itmiş kimi gördük. Həqiqətən də elə intiqama da mənə də çox pis təsir elədi ki, biz yəni, bir yerdə yaşadığımız, böyüdüyümüz bir kəndi birdən-birə bizi oradan çıxardılar. Əskəriyə yola getdi. Qayıdan başı ucə torpaqlarımız mənfur erməni düşmənləri tərəfindən işğal olunmuşdu. Qayıdanda Ermənistana yox, Sumqayıta qaydası oldu. Deyim sizə ki, o vaxtlar daha heç belə sığınacaq yox idi. Bir ara Qaradağ rayonunda məskunlaşdı. Sonra Sumqayıtda onlar atam gilisini evzat çeyləndə orada yaşayırdı. Rusiyada hərbi xidmətini başa vurduqdan sonra Nəsrəddin Tusi adına pedaqoji universiteti daxil olur. Sonra isə Xəzər Dəniz Maşın Qayırma Zavodunda işə düzəlir. 1990-cı ilin axırlarından könüllü olaraq Qarabağa yollanır. Ağdam, Laçın, Kəlbəcər bölgələrində ağır döyüşlərdə iştirak edir. İnsta oxuya-oxuya gəlirdi, elə bil, hərdən bizə, elə bil, evimiz yaxındır. Söhbət edirdi ki, yəni mən rahat, nə olsun insta oxuyuram, mən rahat otura bilinmərəm burada.
bizim torpağımızı işgal edirlər ermənilər. Mən burada rahat oturam, mənə heç o institut da lazım deyil. Mən gedib orada döyüşməliyəm. Bununla da o ordu sıralarına könüllü daxil oldu. Ona mən nə qədər can atdım, dedim, qardaş, getmə, tələbəsin. Gəl arzularım, gözəl arzularım var. Dedim, edirəm, gəl, getmə, qardaş, dedi, yox. Və bizim qızımız, gəlimiz, Xocalı dadı müsibətdə. Hamısının səsi gəl, hamısı anamız, bacımız. Vətən bizim, biz qorumalıyıq, kimi eləməliyik. Getdi də, heç kimi eşitmədi vətənə görə. Öz həyatın, öz gül arzularını heç elədi getdi. ...1990-cı illərin axırı Qarabağda qızğın döyüşlər gedirdi. Azərbaycanın dörd bir yanından qorxmaz oğullarımız Qarabağa könüllü axışırdı. Tələb olmasına baxmayaraq, könüllər içərisində Nəbiyev intiqam da var idi. O ailəsinin, müəllimlərinin təkidinə baxmadan Azərbaycanın qan ağlayan gözünə Qarabağa yollanır. ...1990-cı ilin axırlarında könüllü olaraq, yəni o vaxt isə hamıya məlum ki, institut tələbələrini aparmıqlar, könüllü öz könüllü ilə Işıqı batalyonu ilə getdik. İlk döyüşləri Ağdam, Laçın, Şuşa, o zonalarda döyüşdü. Səmimi deyim ki, mən çalışdım ki, onu bu yoldan ayrı. Dəfələr mən təkid elədim, dedim ki, gəlsən bu yoldan qayıt tələbəsən, savaqlısan, gələcəkdə xalqa başqa yolda lazım ola bilərsən. Nə oldu, ikrarla dirəşdi və dedi ki, yox, mən elə bu yoldayım, getməliyəm. O vaxtı elə kinistə oxuyanları çoxsun dərs vaxtı bıraxırdılar ki, gedin inusta. Rəhməti deyirdi ki, mən ancaq qələbə başa vurub gedəcəm inusta oxumağa. Yəni, inustan üçüncü kursda oxuyurdu. Elə kinistə fikirləşmədi. O deyirdi ki, biz qələbə salarıq, sonra mən gedib, yəni elmi davam elətdirəcəm, minisi qutaracaq. ...1991-ci ilin oktyabr ayında mən Bakıdan evə qayıdırdım, avtobus gözləyirdim. Bir də gördüm ki, Xırdalandan bir əskər gəlir, əlində də bel qayışı. Gəldi, gördüm ki, bu intiqamdır. Dedim, ha, bu nə əskər paltarıdır, bu nə geyimdir səndə? Dedi, bəs müəllim, bilirsən, mən gönüllü sürətdə orduya qəbul olmuşam. Dedim, haradasan? Dedi, Ağdərədəyəm. Dedim, ha, Ağdərədə indi qanlı döyüşlər gedir. Sən Ağdərədə nə işin var? Dedi, elə ona görə də gəlmişdim ki, məktəbdə işlərimi sahmana salım. Ondan sonra indi gedirəm ora döyüşə. Dedim, gəl daş ətəyinlə tök, getmə, qayıt məktəbi qıdabım. Dedi, yox. Müəllim, sənə söz verirəm ki, o ermənilərin hamısını o gölə dolduracaq. Füzulidə döyüşmüşdü, Kəlbəcədə döyüşmüşdü. Və daha həmcə döyüş yollardan danışırdı və həmcə də deyirdi ki, mən bu torpaqda öləcəm, amma heç vaxt ermənilərin bu torpağa qoymadım. Və bir ümidlə yaşayırdı ki, biz ora qayıdacaq. Döyüş haqqında danışanda deyirdi ki, ermənilər çox qorxaqdılar. Yəni, ermənidir, hücuma keçəndə həmşə onların həmləsini deyir, küzəyətlə qaytarmışıq, böyük itkilərlə geri oturmuşuq. Yəni, baxmayaraq ki, orada bir əsgər kimi qulluq edirdisə də, mən elə deyərdim ki, bir ziyalı zabit kimi, çünki Sovet ordusunda qulluq eləmişdi, yəni, bir ziyalı zabit kimi danışırdı ki, və çox ümidlə yaşayırdı, yəni, çox ümid edirdi ki, biz o torpaqları geri qaytaracaq. Və o ümidlə də demək olar ki, elə yaşayırdı, o ümidlə də şəhid oldu. Deyirdi ki, necə bizim torpaqlarımız niyə qalmalıdır? Erməni deyirdi, nədir, onlar qanla qorxur. Düşman deyirdi, tapdağında niyə qalmalıdır? Gəldim, anama zəng elədim ki, qoyma, intiqamı qoyma gedir. O deyir, mən dedi ki, ay valla, niyə inirik biz bunu fikrindən daşındıra bilmək? Ona mən nə qədər qarşı, mənə deyir, düz deyirsin, ne bacımsa? Mənim bəstirarım yoxdur, bacım körüm yoxdur. Amma deyir, və vətən özü kimi qorusun. Bunun uşaqları, körpədir, o birisi nədir və kim qorusun bizim bu vətən? Nə qədər valla çalışdım şəxsən mənim özümdə, onu mən fikrimdən daşındım.
onunla döyüşən, onun komandirlərdir deyə bilərsə, həqiqətən necə şücaətli oğlan olur, necə döyüşən, vətənpərvər, vətəni sevən, xalqı sevən oğlan olur. Həmişə də vətənlə danışardı. Döyüşə ən birinci hazır, hamıdan hazır birinci o gələrdi. Torpaqlarımızın o işğal olunan bölgələrini almağa şücaətli göstərirdi. Komandirlərimizə də deyirdi ki, qoy, həmişə tələb edirdi ki, gedək, döyüşək, torpaqlarımızı geri qaytaraq. Müəllimləri, yaxınları, dostları yaddaşlarını vərəqlədikcə intiqam haqqında acılı şirinli xatirələr yada düşür. Hər bir hərəkəti ilə yaddaşlarda dərin izlər qoyan intiqam haqqında keçmiş zamanda danışmaq hamı üçün ağırdır. Amma onların ürəyi doludur. Danışdıqca danışmaq istəyir. Yəni, mən deyirdim, həmcə çalışacağım ki, oxuyam, yəni, bu instruktorundan sonra dövlətimə, öz xalqına, millətinə nə isə bir fayda verəm. Yəni, o arzularla yaşayırdı və əmin idi, çox, o qədər yəni, arxanidir ki, deyirdi, biz bu, quracayım da, bu dövləti quracayım. Çünki həmin vaxtları bu, Sabir Hökumətinin dağılan vaxtı 20 yanvar hadisələri düşmüşdü ortalığa, 20 yanvar hadisələrində iştirakçı olmuşduq, elə biz demək olar ki, 20 hadisələrində bir yerdə olmuşduq. Yəni, 20 yanvar hadisələrində özümüz iştirakçı olmuşduq. Demək olar ki, belə o vaxtı, bəlkə də o vaxtda şəhid ola bilərdi. Yəni. O sözündən dönmürdü, o həmişə öz fikrində qalırdı. Hətta bəzən istəyirdik ki, onu bir balaca fikrindən çəkindirək, deyirdi, yox, bir şey yoxdur. Mənim torpağım üçün, vətənim üçün mən varam. Bugün mən ermənilərin layiqli cavabını verməliyəm. Və belə, yəni, onun haqqında mənim fikirlərim var, belə qeyrətli oğlanıdır. Günüstü oxuyurdu, atam qoca, anam qoca. Durdum mənə gizdin, əlinə belə pul bastım ki, get, mən indi bilmirəm da sən zövqəm, get üzünə aynı oynaq, mən də bir bacı kimi arxanım. Mənim yanımdan ayrıldı, öləm, o yadımdan bir vaxt çıxmaz. Getdi baxdım, getdi üzünə Uruçqazadan. Qarğasaydım, desəydim, qardaş, Uruçqa qədər ömrüm olsun, dəftər qədər ömrüm olsun, inciyə. Özü getdi cəbhədə, hələk oldu. Amma Uruçqası dəftəri, hamısı qaldı. Papağım Uruçqasın dəftəri, sahadım, darağım. Ürəyimin başında öz paltarım içində saxlayıram. Hansı aydası soyuq aylarda gəlmişdi məzuniyyətə, paltarlarını götürdüm, gizlətdim onu. Dedim, gəlsən bu yoldan getmə. Dəfələrlə təkid elədim. O məndən gizlin, mən işə gedən ərfədən məndən sonra durub paltarlarını tapıb gəyim. 2-3 dəfə təkid elədim, xahiş elədim, yalvardım, dedim anam şəxsdir, invaliddir, yazıqdır, bunu belə bir vəziyyəti qoymaq, tap xəstədir. O deyir ki, demək olar ki, deyir ki, mən cəhbə yoldaşlarımla danışmışam, torpağımızın, vətənimizin bir damla torpağını əlimizdən yanıcı, nə bir damla qanım qalana qədər torpağımızın vətən uğrunda mən getməliyim. Yəni, bu yolda mən heç nə döndərə bilməz. Sentyabr ayının 11-də Taleh Nəbiyevlər ailəsinə intiqamı bəxş etmişdi. Sentyabrın 11-də elə Taleh intiqamı ailəsindən qopardı. İllər dəyişsə də ayın tarixi dəyişməmişdi. Bəlkə də doğum günündə belə ilahi eşqə, şəhidlik zirvəsinə çatması ona bir lütf idi. Qanıyla, canıyla vətən torpağına bağlı olan intiqam üçün ad günün mübarək sözləri şirin tortun üzərində yox, vətən daşında qanla yazıldı. Axırıncı dəfə
düşmən snayperinə rast gələn momentində biz kağızda belə onu mənə çıxartdı, verdi. O kağızın üstündə iki sətir bir şeir vardı. Vətən sənin üçün can verirəm, çolun çosun üçün qan tökərəm. ...92-ci ildə sentyabrlarından biri Sarasta təşkilindən ermənilərin birliyini vurdu. 8 nəfər erməni heyət üzvləri öldürülmüşdür. Mən təcavüzkarlarının snayperinə tuş gələrək intiqam öz ad günündə 92-ci ilin sentyabr ayından birində şəhid oldu. Mənfur düşmənlər bu səngərə bunların yerləşdiyi mövqeyə hücuma keçən ərəfədə bir dənə BMP-ni vurmuşdu. Komandirin özünün dediyin qəzetlər də yazmışdı. 8 dənə erməni mənfur BMP-nin içində qalmışdı. Sonra görüb ki, bunu təxribat edən saldatı, əskər vurdular. Qalxıb ona yardım eləmək istəyəndə yardım eləsin, snayperlə vurmuşdular onu. Böyük qardaşım gildə qeydiyyatdaydı. Bir də baxdım, onun qonşusu mənə zəng elədi. Şəfqə, evdəsən, dedim, bəli, evdə. Dedi ki, intiqam yaralanır. Cəhbədə dedim, nə? Bir onu işitdim, qulaqlarım batdı. Telefonu bıraxdım, telefonu əlimə düşdü. Uşaqlara dedim, yür, uşaqlar da bağa çıxaydı. Dedim ki, deyir, yox, dedim, o yaralansa məni narahat eləməz. Yox, ürəyim də gəlmiş ki, deyəm ki, o şəhid oldu. Dedim, yox, o yaralansa məni narahat eləməz. Axı, bilirəm mən onun xəsiyyəti. O heç kimi narahat eləməz. Qulaqlarım batdı, qonşular gəldi səsim. Gəlib soranı görəndə, dedim, bey vəfa olmadın, qardaş, sən mənə heç vaxt, indi niyə belə oldu? İntiqamla son görüşü hər kəs bir cür xatırlayır. Kiminin yaddaşında müəmmalı sözləri ilə, kiminin yaddaşında ürək ağrıdan fikirləri, kiminin də yaddaşında unudulmaz yara ilə. Yola saldım mən onun son görüşü. O mənə dedi ki, bağışla. Yəni, sən belə də gələcəm, yəni bağışla ki, eləmə, gələcəm darıxma. Dedim ki, mən ona dedim ki, mən ölüm, sən getmə. Dedi ki, mən son görüşüm. Gedib orada döyüşüb. Uşaqlara vayni biletim zadım, düzgün şeydə istiqam, neçə il döyüşdə olursa, bunları hamısını toplayım, mən gələcəm. Gəldim bir gün, dedim, məktəbi yarımçıq, qoy, gəl, get Türkiyədə testlə, bu testi zada deyil. Dedi, yox, həmi vətənimiz belədir, həmi də ki, deyərlər ki, onu bacarmam. Qoy bu institutu oxuyun, qutarın, vətənimiz də rahat olsun, torpağımız alaq. Ondan sonra gedəcəm Türkiyəyə, ya tez bura gələr burada. Bir gün də olsa deyirdi, mən həkim olacaq. Sonuncu dəfə bacının yaddaşında çox zarafatı ilə yadda qalan intiqam indi onun gözünü yollarda qoyub. Telefona hər zəng gələndə qaçaraq telefonu götürən Şəfqi xanım indi dünyaları verər ki, qardaşının bircə səsi gəlsin. Bircə səsi. Mənə telefonda zəng elədi. Ay, sənlə, mən də gedirdim İmam Eysanın iş yoldaşımız. Dedim, gedim, dua eləyim, qardaşım oddan gəlsin. Allah and olsun. Mənə dedi ki, ay, sənlə tanış olmaq olar telefonda. Dedim, buna bax, səhv düşmüşsünüz. Dedi, güldü. Hələ də o səs qulağımdadır. Elə biləm, telefon zəhvirləndi o deyilsin. Dedi ki, az intiqam amı, qoyma telefonu yeri. Dedim, uya, gəzdiyim torpağa mən qurban, anam qurban, gəl haradasan. Dedi ki, gəlim, 3-4 gün qalıb, gələcəm. Ə, dedim, uşaqlar sənə diplomat alıb, dərsə gecikirsən, niyə bə gəlmirsən, gəl. Dedi, gələcəm, axı yarınçıq gəlmək olmaz.
komandirimiz Bakıda gəlsin, kağızımı alır gələcək. Tək Azərbaycanın, yəni Azərbaycan qorunmağından yox. Yerdiyirəman xanlığı da bizimdir, bizim, Borsalı da bizimdir, Dəmir qapı dərmək bizim olubdur. Yəni, nəyə görə deyirdi, İran, Təbriz bizim paytağımız olubdur. Yəni, böyük arzu vardı. Həmcə deyirdi ki, bir vaxt zaman olar, mən də gelib Təbrizi görərəm. Yəni, çox böyük arzularla yaşayırdı. İntiqam da hər dəliqanlı kimi qız sevir seçib. Ta məktəb illərində sevgilisi olan İntiqam məktub yazarkən əmisi oğlu Cavadı verilmiş ki, sevdiyinə ürək sözləri o çatdırsın. Gözəl yazı qabiliyyəti olan İntiqamın məktubunu sevdiyi də yəqin ki, sevə-sevə oxuyardı. Kənsinində orta məktub oxuyan vaxt bir qız istəyirdi. Həmişə biz əmi oğlu bir yerdə olduğunu dərdi mənlə bölüşürdü. Və qız sevdiyi qız haqqında həmişə mənlə bölüşürdü dərdi ki, elə bir zaman oldu ki, ona məktub vermək lazım oldu, yazırdı, mən aparıb verirdim və evdə valideynlər də bilirdilər və biraz da etiraz edirdilər ki, o qız haqqında şey yox, sən hələ nə yaşında oxumalısan, evlənməlisən və gizlədirdi, böyük arzuları var idi həmişə, gənclik xatirələrdir, yəni belə bir xatirələri var idi, necə qismət olmadı. Bilirdim, istəyəni var idi, mən də elə-belə məsələ. Qardaş zətdə hərə bir tərəfin deyirdi, bu inisi toxuyur. Mən ona elə-belə arada sözə deyirdim, qıpqırmızı qızarıb. Deyirdim, qardaş, oxu, elə, Allah qoysa sana gözəl-gözəl, özün gözəlsin, gözəl arzularını da həyətə keçir. Deyirdi, bənə, mən birinci oxumaq zor ailə. Yox, o da cavanlar kimi, o da ailə qurmaq istəyirdi. O da deyirdi, üstümü qutarım, şiəsi olum, ailəm olsun. Şəhid qardaşı Qasımın yuxularından intiqam çıxmır. Uşaqlarını, gəncliklərini birgə keçirdiyi günlər indi ancaq yuxularda yaşayır. Yuxudan ayılanda isə hər şey dəyişir. Bununla hər kəs kimi o da barışmalıdır. Yuxuma girir əsgər formasında. Mən həyata çalışıram ki, deyirəm ki, yəqin ki, gələcək. Yəni, bir döşəkdə bir yerdə yatmış, bir yerdə böyümüş. Bir anda ayrıram ki, yoxdur, nə süper formada gəlir. Neçə gün özümə gələ bilmir. Oturum, fikirləşirəm ki, axı, nə belə olmalı? Keçir mən onun yerinə şəhid olarım. Axı, bu çox ali təhsildir. İnstitutuza da oxurmamışdım. Yəni, deyirdim ki, oxusun bu gələcək, bu Azərbaycanın gələcək belənçə olanlar olmalıydı. Hər dəfə Qarabağ döyüşlərinə söz düşəndə, İntiqamın dostları, qohumları onu yada salır. Döyüşdəki qəhrəmanlığı, göstərdiyi şücayət hər kəsin ürəyində fəxr hissi oyadır. Bugün onun yoxluğunu heç kim əvəz etmir. Doğrudur. Amma onun qoyub getdiyi şəhidlik zirvəsi milyonlarca varlığa dəyər. İndi ailəni əyaq üstə tutan da elə bu fəxrdir. Hər oğla qismət olmur. Bəlkə baxsan, insandır, gedir, ölümdür. Getdiyi yerdə bir də baxsan, ürək dayanır, beynə qansızdır. Amma bu vətən yolunda gedirsə elə fəxirdir. Hər bir üçün fəxirdir, amma çətindir. Bu hiss eləyirdimi, yoxsa bunun nəsə hissiyyət var? İnsana bir qərbdən hiss gəlir də yəqin ki, bu insana. O hiss eləyir ki, bu dünyada iz qoyub gedəcək. Nə isə bir, belə düşünürəm. Yəni, qardaşlarım da var da, məsələn. 5 qardaş olmuşu, bir bacı olmuşu. Onlar elə deyildi, o qədər elə deyildi. Bunda tamamilə alın yazısı. Elə bir ki, yazılmışdı ki, bu iz qoyub gedəcək. Bu yolda nəsə bu hörmət qazanıb getməlidir. Fəxr eləyirəm mən qardaşımın ölümü ilə də. Bir ondan heyfsilənirəm ki, ürəyində nahkam gedir. Kaş bu dünyada bircə balası olardı. Onu qatardım balalarımın içinə. Elə bilərdim falan. Ondan qardaşımla təsəllü tapardım.
Bugün dost tanış, yaxınlar intiqamı ziyaret etmək üçün Sumqayıtdakı şəhidlər xiyabanına üst tuturlar. Vaxtı ilə deyib gülən intiqam indi yaxınlarına qara mərmərdən boylanır. Vətən uğrunda şəhid olması ailənin yeganə təsərrüsüdür. Ruhun şad olsun, Nəbiyev intiqam. Başın var olsun, Vətən.